Hər vaxtınız xeyir olsun. Sizi Şabran şəhərindən salamlayırıq. Biz hazırda 2-ci ildir təşkil olunan Yaşa düşərgəsindəyik. Bugün qəhrəman övladlarının iştirakı ilə keçirilən düşərgənin 4-cü həftəsi start götürdü. Qeyd edək ki, bugünün proqramı olduqca zəngin idi. Öncə düşərgədə iştirak edən uşaqlar arasında tanışlıq oldu. Hətta tanışlıq zamanı məlum oldu ki, mələk balalardan birinin bugün ad günüdür. Yaşad kollektivi, eləcə də düşərgə iştirakçıları onu təbrik etdilər. Daha sonra isə təlimçi psixoloqlar tərəfindən şəhid əmanətləri üçün komandalara bölünərək interaktiv oyunlar keçirildi. Ardınca istirahət məkanında yenə eyni qaydada komandalara bölünərək bu dəfə futbol və voleybol oyunları təşkil olundu. İndi də fonda gördüyünüz kimi proqram üzrə stolüstü oyun saatıdır. Ümumiyyətlə proqram haqqında istərdik daha ətraflı elə yanımda da dayanan Yaşad fondunun nümayəndəsi Nuranə Babayeva versin. Salam, övratınız xeyir olsun. Oyunların mahiyyəti nədir, nədən ibarətdir və hansı oyunlar gözləyir uşaqları? Hazırda uşaqlar masaüstü oyunlar oynayırlar, amma sabahdan etibarən onların komanda bacarığının yaradılması, onlarda inkişaf etdirilməsi üçün komanda oyunları keçiriləcək, təşkil olunacaq. Burada həm interaktiv formada oyunlar nəzərdə tutulur, intellektual yarışmalar nəzərdə tutulur ki, həmin yarışmalarda da uşaqlar komandalara bölünməklə öz komandasını deyək ki, təbliğ edirlər, onlarla birgə yarışırlar. Bundan əlavə bu düşərgədə uşaqlarımızın idmana daha çox marağı olduğundan bu həftə daha çox idmanla bağlı olan qonaqlar olacaq, cüdo üzrə millimizin qonaqları olacaq, karateden qonaqlarımız olacaq, dünya və Avropa çempionları bizimlə bərabər olacaq. Eyni zamanda uşaqların robot texnikaya və dronlara həvəsi olduğundan onlar üçün bir təlimlər keçiriləcək. Qeyd edim ki, bu həftə düşərgəmizdə Gəncə, Bərdə, Kürdəmir, Qəbələ, Sabirabad, Bakı və Sumqayıt olmaqla ümumilikdə 31 uşağımız iştirak edir və bu uşaqlar 12-14 yaş kateqoriyası aralığındadırlar və bu həftənin də proqramı sizin də qeyd etdiyiniz kimi olduqca zəngindir. Proqramın gedişatını növbəti günlərdə açıqlayacaq. Təşəkkür edirik Nuranə xanım ətraflı məlumat üçün. Bəli, müsahibimizin də qeyd etdiyi kimi bu həftə start götürən düşərgədə paytaxt daxil olmaqla digər şəhərlər və rayonlardan qatılan uşaqlar iştirak edirlər. Ümumilikdə 12-14 yaş arası 31 uşaq qatılıb. Oyunlara gəlincə isə oyunların əyləncəli olmasından savayı maarifləndirici olması qəhrəman yadigarları üçün həm də interaktiv xarakter daşıyır. Ümumiyyətlə, onlar üçün həftə ərzində bir-birindən maraqlı görüşlər, intellektual oyunlar və ustad dərsləri keçiriləcək. Yəni, ASTV xəbəri izləməyə davam edin. Qarşıdakı günlərdə burada baş verənləri tamaşaçılara daha ətraflı reportajımızda çatdırmağa çalışacağıq. Hələlik isə bu saata çatdıracaqlarımız bunlar idi. Buyurun, söz yenidən sizdədir.